Azərbaycanda hansısa bir məmur vəzifəsindən yola salınanda onu elə-belə kreslodan buraxmırlar, ha, biləsiniz. Bax, misal üçün, bulvarda gördüyünüz bu möhtəşəm binanın tarixçəsini bilirsiniz? Əlbəttə ki, yox. Qoy sizə danışım. Bax, bu bina hələ illər əvvəl tikilməyə başlayanda bina hörmətli çörək verən Nazir Kəmaləddin Heydərovun şirkətinin nəzarətində idi. İndi amma necəsə, bax, bu bina Paşa Holdingin nəzarətinə keçdi. Bu da o deməkdir ki, Kəmaləddin Heydərov şələşüləsini yığıb vəzifəsindən yola salınır. Hoqqa! Getdi, getdi nazirimiz. Canayı kasıb. Amma eyb yox. Kəmaləddin Heydərov yığdığını yığıb.